Axşamınız xeyir idman xəbərlərini təqdim edirik. UEFA Çempionlar Liqasındakı təmsilçimiz Neftçi bugün mübarizə başlayır. Bakılılar nüfuzuna görə kitab miqyası turnirlərin tacı olan yarışda sonuncu dəfə 6 il əvvəl çıx edib. Qayıdışı ilə Neftçinin nələr yaşayıb və bizə də nələr yaşatacağı ilk oyundan çox asıldı. Rəqib isə Xorvatiyanın Zagreb şəhərinin Dinamo klubudur. Azərbaycan futbolunun 100 illik yubileyi klublarımızın məsuliyyətini daha da artırır. Ancaq o da var ki, Çempionlar Liqasında Neftçinin rəqibi Zagreb Dinamosu da bu il 100 yaşını qeyd edir. Bir əsrlik tarixi ərzində Dinamo 9 dəfə Yugoslaviya çempionu olub. Xorvatiyanın 20 illik müstəqillik dönəmində isə mövsümü 13 dəfə zirvədə tamamlayıb. Dalbadal 6 ildir Xorvatiyanın ən güclüsü məhz onlardır. Kubok yarışlarına gəlincə Dinamo 7 dəfə Yugoslaviya, 11 dəfə Xorvatiya kubokunun qalibidir. Beynəlxalq yarışlarda da önüləsi məqam var. 1966-67-ci il mövsümündə finalda İngiltərənin Leeds United klubunu məğlub edən Zagreb Dinamoçuları indi UEFA Avroliga adlanan yarmarkalar kubokunu qazanıb. 2 dəfə UEFA Çempionlar Liqasının qrup mərhələsində yarışıb. Ümumiyyətlə, Zagreblilər Avrokuboklarda 43-cü dəfə iştirak edirlər. Çempionlar Liqasında isə bu onların 14-cü çıxışıdır. Ən böyük hesablı qələbəni 1993-cü ildə Zagrebdə Farer adalarının Toftir komandası üzərində qazanıb. 6-0. Ən iri hesablı məqlubiyyəti isə 46 il əvvəl Madriddə Atletico ilə maçda uğrayıb. 0-4. Azərbaycanı 3-cü dəfə Çempionlar Liqasında təmsil edən Neftçi üçün bu Avrokuboklarda 10-cu mövsümdür. Komandamız 2005-ci ildə Bakıda Hapnar Fjordur klubunu 2-0 məğlub edib ki, bu hələlik ən böyük hesablı qələbədir. 1997-ci ildə Polşanın Lodz şəhərində Vidze və 0-8 hesablı məğlubiyyətin acısı isə azarkeşləri indi də yandırır. Avrokuboklarda Neftçinin heyətində ən çox oyun keçirən futbolçu hazırda Qarabağın şərəfini qoruyan Rəşad Sadıqovdur. 18 oyun. Dinamonun baş məşqçisi 1998-ci ildə Xorvatiya millisi ilə dünya çempionatının bürünc medalını qazanmış 41 yaşlı Krunoslav Jurčić-di. Dinamonun ev oyunlarını keçirdiyi Maksimir Arenası klubun 100 illik yubileyi ilə əlaqədar əsaslı təmir olunub və yenidən qurulub. Son xəbərlərə görə oyuna təxminən 40 min bilet qısa müddətdə tamamən satılıb. Deməli, Fransalı FIFA referisi Anthony Gauthier'in Bakı vaxtı ilə saat 23-də səslənəcək start fiti ilə başlanacaq Dinamo Neftçi görüşündə əsl anşlaq yaşanacaq. Və sonda cari mövsümə Zagreb futbolçuları UEFA'nın klub reytingində 96-cı, Bakılılar isə 386-cı sırada başlayırlar. Avroliqadakı uğursuzluqdan sonra azalan baş məşqçiliyindən istifa verən Nazim Süleymanov əvvəlçi tapılıb. Belarusun Minsk kollektivinə uduzan klubun baş məşqçisi vəzifəsi 41 yaşlı Elxan Abdullayevə həvalə olunub. Müqavilə müddəti 1 ildir. Futbol məşqçilərimiz arasında öz dəstəxətli ilə seçilən mərhum Ruslan Abdullayevin oğlu Elxan məşqçi karyerasına 13 il əvvəl başlayıb. Bu müddətdə o Bakının Dinamo, Inter, Ağdamın Qarabağ kimi aparıcı klublarımızda, o cümlədən əsas və gənclərdən ibarət yığma komandalarında işləyib. Sonuncu iş yeri isə Ramiz İlmədovla birlikdə Qazaxıstanın Atrav klubu olan yeri gəlmişən sabah səhər Azalın yeni baş məşqçisi ictimaiyyətə təqdim olunacaq. Bölgələrdə güləşin inkişafını təmin etmək məqsədilə Azərbaycan Güləş Federasiyası tərəfindən yeni idman zallarının istifadəyə verilməsi ənənəsə davam etdirilir. Belə zallardan biri də Balakən rayonunun Qabaqçur qəsəbəsində istifadəyə verilir. Açılış mərasimində Azərbaycan Güləş Federasiyasının regionlar üzrə vitse-prezidenti Cavanşir Qurbanov və Federasiyanın yeniyetmələr üzrə vitse-prezidenti Olimpiya çempionu Namiq Abdullayev də iştirak ediblər. Çıxış edənlər bu bölgədə güləşin çox sevildiyini və Balakəndən Yunan-Roma güləşi üzrə Rəsul Cunayev və Murad Bazarov kimi gənclər arasında dünya və Avropa çempionu yeniyetmələrin Olimpiya oyunlarının qalibinin çıxdığını xüsusi vurğulayıblar. Yeni zal ən müasir idman inventarları ilə təmin edilir. Türkiyə Futbol Federasiyası Fenerbahçe klubunun çempionluğunu əlindən almayacaq. Son mövsümün çempionu bir ilçi məmurun həbsinə baxmayaraq, çempionatın nəticələri olduğu kimi saxlanılacaq. Bu isə o deməkdir ki, Fenerbahçe'nin prezidenti Əziz Yıldırım danışılmış oyunlarda əsas şübhəli şəxslərdən olsa da klub çempion statusunda qalacaq. Federasiya hesab edir ki, nəticələrin ləğv olunmasını şərtləndirən fakt yoxdur.
Yeri gelmişken Türkiye'de danışılmış oyunlar ve menajerliği imtihanlarının suallarının önceden satılmasıyla bağlı istintak çerçevesinde de hapisler devam eder. Onların arasında Beşiktaş Klubu'nun vice-prezidenti Serdal Adalı ve baş meclisi Tayfur Havuççu da var. Dünə saxlanılan Türkiyə Futbol Federasiyasının keçmiş prezidenti Mahmud Özgenər isə dindirilmədən sonra azad buraxılıb. Trabzonspor klubunun prezidenti Sədri Şener isə şəhəri tərk etməmə şərti ilə hazırda azadlıqdadır. Baş verənlərlə bağlı UEFA-nın Türkiyə Futbol Federasiyasına ünvanladığı məktubda bildirilir ki, qurum günahı sübutu yetirilməyən hər hansı bir klubun cəzalanmasının tərəfdarı deyil. Amma deyilənlər təsdiqini taparsa, qitə miqyası turda iştirakın hansı mərhələsində olursa olsun, həmin komanda dərhal yarışdan kənarlaşdırılacaq və onun barəsində ciddi ölçü götürüləcək. UEFA həmçinin təhqiqatları mümkün qədər tez başlatdırılmasının tərəfdarı olduğunu da bəyan edib. Bizimlə çatdıracaqlarımız bu qədər, hörmətli tamaşaçılar. Efirimizi sabah vaxtı məlumatla davam etdiririk. Sabah yenidən görüşmək ümidi ilə. Salamat qalın.